Bu sıra muzeyin içine girmek içindir. Gelmişim müzeye. Böyle bir güzel mekanlarda müze ve içeri girmek için böyle bir sıra var. Bilet almak için. Bu müzeyde, müzeyin yerleştiği yerde bir birisi yok. Bunların azadlıq zəngləri burada olur. Azadlıq zəngi də deməkdir ki, Amerikanın müstəqilliyinin elan olduğu vaxt o zəng çalınıbdır və həmin o müstəqillik aktı da yəqin ona aid informasiyaları da burada görəcəyik muzeyin içində. Bu deməli həmin o zəngdir, koludur. Hansı ki Londonda bunu deməli istehsal ediblər 1752-də. Sonra Amerikaya gətiriblər və Amerikada müstəqillik elan olanda, müstəqillik haqqında akt imzalananda bu zəngi çalıblar və insanları bu zənglə meydana tutulurlar. O meydan da burada yerleşir. Bu da həmin zəngin. Burada da simvolları var, burada da resimleri var. 1776 yıl 4 iyul. Həmin 4 iyul müstəqillik günü Amerikanın bax burada elan olunur. Çox tarixi bir yerdəyik. Maraqlıdır və bunlar öz tarixlərinə belə hörmətlə yanaşırlar. Hələ də insanlar gəlir. Bu deməli həmin o Pennin yarattığı şəhər alovlar içində olanda müharibə olub bilirsiniz. İngiltərə ilə müharibə bitəndən sonra Amerika öz müstəqilliyini elan edibdir.